Paytaxtın daha bir ərazisi sürücülər üçün ciddi təhlükədir. Ziya Bünyadov prospekti ilə Ayna Sultanova istiqamətində hərəkət edən sürücülər bu yolda tıxaca düşürlər. Elə bu səbəbdən də həmin ərazidə tez-tez qəzalar baş verir. Sürücüləri təngə gətirən bu yolda əsl problem nədir? Elə sürücülərin özündən eşidək. Bura Azadlıq prospekti ilə Ziya Bünyadov prospektinin kəsişdiyi hissədir. Sürücülərin dili ilə desək, Karl Marx körpüsünün altındakı dairə. Buradan istifadə edən sürücülər deyir ki, Ziya Bünyadov prospekti ilə yəni Ayna Sultanova istiqaməti ilə hərəkət edən nəqliyyat vasitələri Azadlıq prospektindən gələn nəqliyyat vasitələri ilə toqquşur. Beləliklə, ərazidə demək olar ki, hər gün qəza olur. Hər gün 2 dənə qəza olur. Hər gün burada qəzalar olur. Bu yolda gündə qəza baş verir. Hər gün demək olar ki, bilinmir ki, yol kimindir. Qəza yarandığı zaman sürücülər saatlarla tıxacda qalmalı olurlar. Sürücülər deyir ki, həmin yolda hər hansı bir dəyişiklik olarsa, ərazidə qəzaların sayı da azalar, tıxac problemi də aradan qalxar. Yol işarələri dəyişilməlidir, yəni tənzimlənməlidir. Burada nəsə olmalıdır. Probka gedir çıxır Ayna Sultanova. Nişan dəyişsə yaxşı olar. Oradakı kimi burada bir dənə işıq var qoymaq lazımdır ki, yəni yolu tənzimləsinlər. Sürücülərin bu iradları ilə nəqliyyat ekspertləri də razılaşır. Ekspert Aslan Əsədov deyir ki, həmin yol daim işləyə yüklənmiş yol olduğundan tez-tez qəza və tıxaclar olur. Bu səbəbdən ərazidə tənzimləmələrin aparılmasına ehtiyac var. Avtobus zolağını saxlamaq şərti ilə dayanacağı təxminən 15 metr geri çəkməklə həmin ərazini sağa icazə verilən işıqforun daimi yaşıl işığı ilə əvəz etməklə və kifayət qədər bir orada məsafə də var. Burada sağa dönməni, yəni daimi sağa dönməni təmin etmək şərti ilə işıqforun əvəz olunmalıdır. Məsələ tək işıqforla da bitmir. Ekspert ərazi ilə bağlı yeni təkliflər irəli sürdü. Dayaqlar arasında geriyə dönmə vardır ki, bu da deməli Ziya Bünyadov prospekti ilə geriyə dönən zaman, Atatürk prospekti istiqamətdə geriyə dönən zaman məsafənin daha azlığı, yəni ora çatacaq hər hansı bir nəqliyyat vasitəsinin daha çox tıxacda qalması və yaxud daha çox məsafə qət etməsidir ki, bununla da bu zolağı qırıq-qırıq xətlə və yaxud digər üfüqi nişanlanma, şaqili nişanlanma ilə onu digər elementlərdən ayırmaq mümkündür. Ərazidə işıqforun quraşdırılıb-quraşdırılmayacağı məsələsinə gəldikdə isə Nəqliyyatı İntellektual İdarə Etmə Mərkəzindən bildirildi ki, sözügedən əraziyə aidiyyatı dövlət qurumu tərəfindən müvafiq yol nişanlara quraşdırıldıqdan sonra yola işıqforun qoyulub-qoyulmamasına baxıla bilər. Bəyim Mahir qızı Nadir Cəlilov, Fidan Səfər, Space Xəbər.